Azərbaycanda sabahı gözlənilən hava şəraiti ilə bağlı əhaliyə xəbərdarlıq edilir. Belə ki, sabah Bakıda və Abşeron yarımadasında qar yağacağı, bəzi yerlərdə intensiv olacağı bildirilir. Güclü şimal-qərb küləyi əsəcək, çovğun olacağı ehtimalı var. Temperatur gecə və gündüz 0-4 dərəcə şaxta olacaq. Rayonlarımızda da havanın əsasən yağıntılı olacağı, qar yağacağı, bəzi yerlərdə intensiv və güclü olacağı gözlənilir. Qərb küləyi arabir güclənəcək. Temperatur gecə və gündüz 2 dərəcə şaxta təşkil edəcək. Dağlıq və dağətəyi ərazilərdə yolların buz bağlayacağı ehtimal olunur. İstənilən hava şəraitində hər birinizə gözəl ovqat arzu edirik.